məmur deyil, bir neçə məmurlar var ki, dövlətdən maaş alırlar. Amma onların oğulları başqa təriqətdə dövlətə qarşı iş aparırlar. Bu fikri Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allah Şükür Paşazadə İdarənin Qazlar Şurasının bugün keçirilən iclasında Suriyada döyüşən və özlərini mücahid adlandıran muzlu azərbaycanlıları oraya getmək üçün təxribat aparanların əslində arxasında kimlərin olduğunu açıqlayarkən deyib. İdarənin sədri bununla məsələdə müəyyən qədər ziyalı və məmur təbəqəsinin də günahı olduğunu bildirib. Qafqaz Müsəlmanları İdarəsinin sədri özünün də hədələndiyini, lakin belə şeylərdən qorxmadığını vurgulayıb. O, ən böyük çətinlikləri artıq keçdiyini, Suriyaya gedən bu adamlar dönüb gəlsələr, dəyişsələr, radikal olmasalar, dövlətin onlarla heç bir işi olmayacağını da deyib. Peyğəmbərimizin də hədisi var ki, muzla döyüşənlər şəhid hesab oluna bilməzlər. Bu cür mərd, cəsarətli oğullarımızın Suriyada cihad adı ilə döyüşçülərə qoşularaq ölməsindənsə, Qarabağımızın azad olunması uğrunda şəhid olmaları daha təqdirə layiq olmazmı? Ülviyə Qalib, Vizyon TV.